Amerika Birleşmiş Ştatlarında prezident seçkilərinin son nəticələrinə görə demokrat namizəd Joe Biden 68.807.194 səslə respublikaçı rəqibi Donald Trump'ı üstəliyir. Trump 66.539.977 səs qazanıb. Ümumilikdə Biden 238, Trump isə 213 səs toplayıb. Qeyd edək ki, Associated Press agentliyinin səs vermə ilə bağlı yaydığı canlı xəritədə Trump'ın səs çoxluğu olan ərazilər qırmızı, Biden'inkilər isə göy rəngli şaşırılıb.